Dedi ki, nələlər babalar öz gözəl çıxmışlarını, öz gözəl xeyir dualarını bizdən əsirgəmədi. Bəyimiz gəldiniz üçün söylərlər. Biz də deyirik, amin olsun sizə bütün təbriklərə qoşuluruq. Bugün ailənin həm qonağı, həm yeznəsi var. Hamımız da bilirik ki, bizim ailənin yaxınlarından, yeznələrdən Tiflisdən gəlmiş, salonundan gəlmiş olan ailənin yeznəsini salam edən Ramiz yeznəni. Onunla bərabər Qaraçöfdən, o ağır mahalladan da qonağımız var. Biz salamlayırıq sizləri. Ailənin adına sizə xoş gəldiniz deyirik. Həmişə gəlişiniz bizim elə obaya, doğmayabımız obamıza. Eləncə günlərə təsadüf eləsin. Təbii ki, biz də sizlər üçün xeyir işlərə, gözəl günlərə gətirir, Allah qismət eləsin. Və yenə sizin timsalınızda həm gələn qonaqlarınızı, ailənin əzizlərini, kürəkənlərini, doğmalarını yenə də rəhbərini təbrik edirik, xoş gəldiniz deyirik. Bugün gözəl məclisdə sizə ailənin adından xoş gəldiniz deyirik və ailəyə təşəkkür edirik ki, məclisimizi gözəl bir məqamında, gözəl bir vaxtında sizlər üçün yer ayırdılar, var olsunlar. Mən Ərdam Yasirəmlə şəhərikəm bu sizə, bu sağlığa və sizə xoş gəldiniz deməklə bərabər sizə xoş gəldiniz gələrdiniz. Sizlərin də xeyir olsun işlər ki, mən bir gözəlmək istəyirəm inşallah sizlər üçün olar. Buyurun qədən zalim. Deməli, biz öndə təzə-təzə qohum taxırıq, həm də bacarar. Hədi görürsək, iki bacarar ki, müraciət edərik, mən də bu kökün. Sizinlə bərabər, mən Qaraçöfdən gəlmirəm, nə olar, yoxsa? Kimsə var? Solandandı mı? Gəlsin qədərsin, alın, bəyək. İndi, ola bilsin, tanımadıq birbirimizi, üzrəyəsə bilən qədərsin, alın, var olasınız. İndən sonra hər də görüşsək, şirin mehriban görüşərik. Sağ olun, siz də bir xeyir dua ilə, ondan sonra sizin xətirin istəyən bütün buradakı qohumlar da sizinlə bərabər inşallah rəqs edir. Xoşbəxt olsunlar, yarayanlar, olsunlar, oğlumuz olsunlar. Allah tala öncə anasını yetirirsin, qanlarını balasını yetirirsin. Allah razım ol, kəmək xoşbəxt olsunlar. Mən gözəl qaraşımla razım ol ki, evləndiyi yoldaşını qədərli bilsin. Həməşə vurduyunu, tutduyunu, qazandığını ailəsinə qismət olsun. İstəmən insanlar da göz kör olsun. Amin, var o qardaş, gözəl sözdür. Bütün qazancını, ruhunu, bərəkətini ailəsinlə bölüşsə daha da yaxşı olar. Ailəsinin qədrini bilsə daha da yaxşı olar. İnşallah buna tam məsuliyyətlə biz söz verir ki, elə olacaqlar. Sevinçin
gözler yakışırlar, güzel şükürleriniz var olasınız. Efendim bağırma basılar. Kaç abi? Yaş kadar, yaş. Yaştan dinçler. Bugün taraftan zenkiler var. Ailenin yakınları, kohumları, diğer bölgelerden zen gelirler. İlk önce Samara'dan zen gelirler. Natık kardeşimiz zen gelir. Alim kardeşimiz zen gelir. Aileleriyle, babalarıyla birlikte bu toyu tebrik edirler. Ve Almata'dan da zengimiz var. Allah her birinin canını sağ eylesin. Ako emsi, Şakir emsi, Eldeniz, Amur. Gene var, dersin azaltın, dersin Bir sınıfımızda geri milletin nümayəndələri iştirak edir. Ona görə qonşuları bir 5 dəqiqə fəxrə sağlıq oynamaqlarını. Çünki hələ sağlıqlarımız çoxdur. Qonaqlar sağlıqlısa da və Solanıdan gələn qonaqlarımızın sağlığına qeyd edirik. Həm də bugün məclisimizdə gürcü qonaqlar iştirak edir. Onların istədiyi sağlığına. Vladimir Semlostum Rivo. Klesyon Supraşı. Aryan Zarmat Rivo. Kafiyo Kavus. Kölüs Dovrebiz Kavun Borcuz. Sulu Vemuş Şapadu Kaya. Kaya Zeymişi. Borcu Dışı. Kaya Sakmış. Zalim Tovutulam. Çöntem Borut. Ertin Ağasası. Kip. Melamla İtsem Borut. İbn Erot. Akla Modiktir. Genet Solik'tir. Aşkım kalan olmuş. Oran kalmıyız, sandan olmuş. Kalkış kalan olmuş. Bir de geldim onu, yetki dostum, onun zeli var. Şöyle, al, lamazı sakmış. Böyle sarf. Adlıbaz gitti, tuvalas, talonsuz gülüsüz, zelomüsüz. Kayıkhanı, triyavandın resmi, mogilo çal, tuvalas. Ուրեմն սիգետի սիխարունի սիխարունի մատինը մոգիշանոտա իխարետա ասատի լավազի քորջիլեմի թերնամազ ոջախեպսի ու երվան ու մոշանոս այխարետա դագլոցով կոլասա դիտի մատովելի որ ուրոպրեմիսուս իխարետ İçə qoy, ara, maşin dayıqa. Yəqləmdən içə qoy. Erdik ay şalakom, mənə karton simdənə çəkri var. Albat, bilir, şalaka ver gəlsin, oynayacaq qonaqlarımız. Kardeşimiz Zengel'in Almata'dan sağ ol Kavrada'da, sağ ol. Öpülen bağırma basıran. Kavrada'nın adına tebrik ederiz. Bütün halkımızı ben gelin. Tebrik edin, var olsun. Görüntülü danışık açın. Hem eşe, yakışı günlere Zengel'e de. Var ol, bakalım, var ol. Donarlarımız ne versin ki sonra ne öz diller, dokuyorlar bizim dillere, hiç söylemiyorlar. Min düşen sen sadgır cana Ne bana ne Ağzı kar Sakat yaşın gel ıslanır
sağlık var. Mama başıyla. Vallahi ben kaynatan bile teklif buyurdu ki hava məqamında yeyir ki öz ailələrinə qayıdacaq. Amma mənim əziyyətimi çəkən, mənim bu qədər sırfəmin əziyyətini çəkən mənim qonşularım var. Neçə gündür o qonşular orada can birdən iştirak edirlər. Mən özüm də gözümün şahidiyəm. Dünən də, Sırhayn də, axşam da və bu gün də artıq qonşularım, mehriban qonşularım əziyyətlərini bu ailədən əsirgəmədilər, var olsunlar. Qonşu haqqı Allah haqqı deyiblər, biz bu haqqı tapdaya bilmərik. Bütün qonşuları təbrik edirik. Qonşuların hər birində o təzə məhəllədədir, hər birisinin ailəsində belə gözəl günlər tez-tez olmuş olsun. Biz də o məhliyə, təzə küçələrə ən azından ildə hər qapıya 5 dəfə getmək qismətiniz olsun, xeyir işlərə. Və var olsun qonşular, mən ad və ad çəkmirəm, çünki sağlıq 2000 sənə hamısı səbirlə gözləyirlər. Bütövlükdə qonşular sağlıqdır. Var olsun burada analar, bacılar, ləzzət çəkirlər və qardaşlar da mən neçə gündür görürüm qonşuluqda öz xeyir-xalq əməllərini və hər kişinin ailəsindən əsirgəmədilər. Mən yerdirəm, heç bir qonşunun adı yazılmayıb, mən əstəmirəm bir-biri ad çəkmək. Kim özünü qonşu hesab edir, kim doğrudan da yaxşı qonşu özünü hesab edirsə, hamısı xayiş edirəm, yaxın gəlsinlər. Adlıq şirini arzulayıram, mehribançılıq arzulayıram. Allah hər birinin ailəsində bu gözəl günə qismət eləsin. Elə təhsəkin əfərdim qonşular, ey qonşular! Gəlin, gəlin görək! Kim gəlsə 100 yaşasın, kim gecisə 2-50 yaşasın. De görürüm qonşuları. Bül kəmanda, səndən başlayır, hə? Allah xoşbəxt olsun, baba. Allah xoşbəxt olsun. Xoşbəxt olsun. Siz də qoşulursunuz, elə təbriklərə. Xarş edəm, ana bacılar da kənərdə qalmasınlar. Bu sağlıqda o sevgi mənbəti burada yaşadır ki, biz də görək doğrudan da mehriban qonşulardır.
Thank you.
Allah bu dersine güzel olsun. Sonluğunda sizler için geniş şekilde yine de yer ayıracak inşallah. Bugün bu güzel mecliste hamdan çok sevinen yakın kohumlardan emler ailelerini ışıklandırırız bu meclisimizde. Emlerden İlk önce isterdi ki dünyasını değişen Əmi Vali Eli Bey'i ona Allah gani gani rahmet eylesin. Onun ailesi buradadır, evlatları buradadır. Bütün yakınları buradadır. Onların bütün yakınlarını salamlayıram. Onun cəmisi Balakəndədir ama ailesini ben burada gördüm. Eğer babaları da iştirak edirsen daha çok güzel olardı. Elizvan əmsini ailəsilə gəlin buradadır, nəvələr buradadır, gəlinləri tam sürətdə iştirak edirlər. Elizvan əmsini təbrik edirəm. Və Vaqif əmsini Allah canı sağləsin, bəxtən məclisini şənləndirir, var olsun. Ailəsinə, balalarına, bütün gələn əzizlərinə sağ ol deyirik. Ve mamalardan Frengiz mamasını, Adile mamasını ürəkdən salamlayırıq ve Şəmsiyyət mamasını qəni qəni rəhmət edirik, onun evlatları buradadır. Val olsun əmlər ailəsi, mamalar ailəsi. Sizləri ürəkdən salamlayırıq, sağ olun ki məclisdə qədərincə, yetərincə, lazımicə iştirak edirsiniz, var olasınız. Əmlər, mamalar ailəsi, xayiş edirəm, nə imkanınız varsa da biraz yubanmayaq, hamımız yaxın gələrdiniz. Bu gözəl məclisdə Amaliyyə xanım ürəkdən təbrik edəsiniz, Elbrus bəyinizi ürəkdən təbrik edəsiniz. Eliz var. Dilbar xanım buradadır, əzizimiz, başımız, canımız, ciyarımız. Və Orcalı qardaşının ailəsini də burada gördüm. Onlar da yaxın gələrlərdir. Öftün əmlərdən, mamalardan kimlər buradadırsa da digərin yavaş-yavaş. Körpüyü bir tərəfə bir münasif qohumları verərdiniz də. Eliz bağlı.
Dün əsimində olursan, bilən kimdə də pul var. Bir 5-dən 10-dan da hörmət edərsən, burada nə böyük problem var? Kəndən gəlsin ələs gəlin xərəti Ayarız var, ayarız var Ay gəlsə, qada qalsın, gəl buraya Xaş eylərim Çünki biz bu məclisə elə belə gəlməmişik Biz bu məclisi şənləndirmək üçün gəlmişik Belə... Buyurun, yenə də təbrik edən. Mən... Bizim... Valla bizimizi təbrik edəm, elimiz... Yezəmizi təbrik edəm. Həməşə deyirəm, Allah... Onları uyatmış olsun. Onunla verməsindən qoymam deyirəm bu göy qardaş bacı bizdə var bu fikirdir. Hamısı bizi. Onlar da hamısı bu var. Allah'tan canınıza sağlık olsun. Qoymam deyirəm Allah canınıza sağlık olsun. Bu həmişə neçə bilə güzel günlər Allah keçirmiş. Keçməyə qismət olsun. Sən tamadasan, görəksən özün bildiyini, özün yanındasan, güzəl gündən buna bəxş eləyəsən. Yəni, mən sənə tapışıram bu şeylərə. Hə, başqa dərəm, başlar tamadalıq təqdiq belədir, eləmədin, öz xoğduma bir təhər tamada durdum, nə qarım? Buyurun, bədə, sizə təbii ki. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. İkiz ekiz oğlanlar, kızlar versin. Ya, akıdar ev. Allah hoşbəxt eləsin. Çok sağ olasın. İndi güzel mahnılar okuyor. Thank you.
Cem oldu, oldu dedi, oldu. Elsana xanımın şərəfi sağlığıdır. Sakit qardaşla birlikdə Allah cənnətini sağ eləsin. Və eşitdiyimizə görə Şəhlə bacı da buradadır. Biz onu da salamlayırıq, xoş gəldiniz deyirik. Elsana haradadır? Sakit qardaşımız haradadır? Xahiş olunur yaxın gələnlərdir. Onlar üçün yazılmış bir sağlıqdır. Onlar üçün sağlıq söylüyor. Yansana, ay yansana. Sakit ağırlarım. Şəhlə bacı da burada açın da onu da davet edeyim. Kızım, istedik daha da yaxşı təqdim edelim. Var olasınız, canım sağ olsun. Sizi təbrik edelim, onu sonra. Bunlar mı sakit? Eğer ki video da çekir, sakit kardeşimiz de. Buradan size gelsin, ya salamlayalım onu da. Buraya sen de. Allah hoş bak dilesin. Hoş bak dilesin, Allah hoş bak dilesin. Ne istiyorsun hocam? Daha yaşa kadar. Oh,
Çok güzel. Anladın. Tələsməyə meyilliyik. Amma məclis gözəl keçir. Toydan tələsməzlər. Çünki bir neçə gündən sonra artıq müqəddəs Ramazan bayramı gəlir, fürsətdən istifadə edir. Tüm xalqımızı təbrik edirəm o müqəddəs gün münasibəti ilə. Ona görə idi, may aydı, toyların seyrək vaxtıdır. Əlimizə düşüb bugün, bugünün dadını çıxardaq, bugündən istifadə edək, səmələri istifadə edək. Bugün bəyimizin, gəlinimizin bu gözəl günlə şərik olan, qohumlardan, yaxın qohumlar sırasında olan dayıları, xalaları biz salamlayırıq, var olsunlar. Bəzi vaxt görürsən, deyirlər, mənim sağlığım niyə tez oldu, gec oldu, bunun bir fərqi yoxdur. Biz amma toydayıq. Bəyimizin, gəlinimizin xətrini istəyirsə də toyun o başı, bu başı yoxdur. Var olsun dayılar, xalalar, əziz qohumlar. Dayılardan Əlfaşa dayısını salamlayırıq. Namaz dayısını salamlayırıq. Söyünqulu dayısını salamlayırıq bu gözəl məclisdə. Var olsun ailələrini, balalarını, bütün əzizlərini. Onların əmrə gələn yaxın qohumlarımızı salamlayırıq. Təbii ki, xalalardan da Yetər xalasını, Nigar xalasını, Qərənfil xalasını bu gözəl məclisdə təbrik edirik. Ki, bugün gözəl gündür, bacı balasının xeyir işidir. Qalalar da ailəli sürətdə biz salamlayırıq, təbrik edirik. Xahiş edirik indi adını çəkdiyimiz dayılar, dayı ailələri, ünvanına gələn yaxın qohumlar və xalalar, xalaların ailələri, balaları, yaxınları. Sizlərin hər bir ürəkdən təbrik edirik. Xalas gözünüz aydın olsun. Bugün bacı balasının ən istəyini, ən gözəl günüdür. Onların xoşbəxtliyi ilə sizə sevinəsiniz. Var olun, gələn əhvaliniz var olsun. Qohumlar, dayılar, xalalar, bu məclisdə qədərincə var. Allah hər birinə sağlıq, salamat çatınız. Buyurun, təbrikləriniz çatdırın. Təbriklərdən sonra da rəqsdə sizlər üçün olun inşallah. Dünyanın ən gözəl neyməti olan xoşbəxtlik, uzun ömür, can sağlığı, bir də oğlu uşaqlı olsun. Xoşbəxt olsunlar, xoşa qalsınlar. Valla, amin deyirik biz də. Yenə dayılardan gələn olmadı nəsə. Dayılar, ay dayılar, sizə can qurbanı, gəlin, gəlin. Və bir təbrik də çatdıraq, bəyimizin qardaşı Almatadan təbrik edir, zəng gelir, siz təbrik edin, tamam, xoşbəxt olmayın. Bir sonra gəl bir gözəl mahluk ya. Xalalar da, dayılar da, ailələri, balaları bir gözəl rəqs edirlər öz bacılarını, balaları ilə. Sen şansın eğer divan olur. Sen şansın eğer divan olur.
Kardeş oğlum. Samir. Bu sağlıktan sonra Samir'in bir tane Qabal Haqda meyxanası var. Onu işləyəcək inşallah. Bir 4-5 sağlık var. Oğlan evində sağlığı var. Həm uşaqlarında sağlığı var. Onda belə eləyək. Samir gözləyər. Bu sağlık sinif yoldaşlarının sağlığıdır. Var olsun. Subaylara qismət olsun belə güzel günlər. Onların da hədiyəsi var. Amalya xanım üçün hədiyələri var, inşallah gələrlər, təqdim edərlər, təbriklərini çatdırırlar, ondan sonra gözlər rəqs edərlər. Sonra da həm uşaqlar, böyük köklər, həm uşaqlarına da yol ayıracaq. Həm, həm. Bir qarın adını.